Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Sabah Astarada İran və Azərbaycan arasında yeni sərhəd keçid məntəqəsinin açılışı olacaq. Sfera az xəbər verir ki, bu barədə İranın yol və şəhər salma nazirinin müavini Dariyuş Əmani bildirib. O qeyd edib ki, sabah hər iki ölkənin yüksək vəzifəli şəxslərinin iştirakı ilə Astarada İran və Azərbaycan arasında yeni sərhəd keçid məntəqəsinin açılışı baş tutacaq.